Salam əziz xanımlar. Bu gün yazım asamıza sərgiyə salmaq qərarı gəlmişik və bu videonu istədim sizinlə paylaşım. Çox səliqəsizdir yazım asamız. Həm Mələk ayaqları burada biraz rəsm çəkib, yazı yazıbdı, həm də son zamanlar hamınızdan uzaq olsun, xəstələnirik tez-tez. Deməli, son 2 aya yaxındı belə deyək, ay yarma yaxındı məktəblər açılandan Mələk xəstəliyi məktəbdən evə gətirir, salır bizim canımıza. Biz də xəstəlikdən əziyyət çəkirik. Hər iki qızımda, mən də, deməli, öskürəkdir, qripdir. Bu xəstəliklər bizdən uzaq olmur. Düşünürəm ki, çox çoxlarımız xanımlar bu əziyyəti çəkirik. Nədirsə məktəbdə uşaqlara yayılır və onlar da bizə yoluxdururlar. Və bu arada dərmanları da bura yığırdım. Ümumiyyətlə yazım asası səliqəsində son bir neçə gündür ki, fikir verə bilmirik. Çünki hamımız, yəni əziyyət çəkdik bir az xəstəlikdən. İndi isə bir az düzəlmək istəyirik. Yavaş-yavaş və düşündüm ki, yazım masası məni birdən nəsə sıxdı. Axşam-axşamdı. İndi hə, hal-hazırda axşamdır. Mən birdən həvəsləndim ki, artıq yazım masasını səliqəyə salım. Bu mələyin sevimli iti idi, təzə alanda. İndi heç fikir vermir, qalıb bir kənarda. Belə kənardan idarə olunur. Suyun yərlərinin belə tozunu aldım. Dola, deməli, yazım masasının, deməli, deyək ki, rəflərini şampunlu su ilə təmizlədim. Bu da qızlar mücevherat yeri qabıdır. Xanımlar e, çox qolbaqlar, müxtəlif mücevheratlarla sırğalar, seplər alırlar, amma istifadə etmirlər. Sanki alıb evdə yığmaq üçün bunu alırlar. Yəni çox belə istifadə etsinlər, xeyr, istifadə etmirlər. Bu qabı da təmizlədim, tozunu aldım və yerləşdirdim yazı masasının üzərinə. Yazı masası olsa da biz burada əlavə şeylər e, daha çox saxlayırıq sanki. Bu da bizim balaca gəlinciyimizin qutusundan çıxartdım, otuzdurdum suvenirimizin üstündə. Bağ belə qızlaşdı, olabımızı belə təmizlədim. Bu Aytaç qızımın, deməli, rəngli karandaşları və evdə işlətdiyi qələmlər karandaşlardır. Vaxtilə Aytaç rəssamlıqla məşğul olduğu üçün orada balaca gördüyünüz karandaş mellərdi. İstə, onun istifadə edirdi. Deməli, xanımlar, yazım masasının üstündə belə ruçkadan tökülən pastada mürəkkəb var. Bir neçə yerdə iz salıbdı. Mən indi onu təmizləməyə çalışacağam və çox yaxşı gördüz ki, təmizlik vasitəsi ilə təmizlədim və çox rahat da təmizlənilib təmizlədik artıq dolabımızı. Bu isə xamlar neçə ildi? Təxmini 2 ilə yaxındı ki, bu mətbəx setini almışdı fızlarımız üçün. Ə, sadəcə olaraq ə, bir neçə müddətdir ki, yığıb dolaba qoymuşduq. Təxmini bir neçə aydır. İndi fikirləşdik ki, təzədən çıxardaq, Mələk quraşdırsın və arada oyuncaqlarla oynayanda bu mətbəx seti ilə də oynasın. Yenə də qeyd edim, təxmini 2 ilə yaxında almışıq. Qiymətini artıq unutmuşam. 20 neçə manat idisa, təxmini 30 manata yaxın qiyməti var idi. Mələk indi qurmağa çalışır. Mətbəx setini çoxdan da bununla oynamırdı. Aha, belə səliqə ilə hamsını yerləşdirir və böyürdə görürsüz ki, böyürdə də qabaq hissədə də, yəni yan hissədə də, qabaq hissədə də bu qazanları, tavaları, qaşıqları asmaq üçün asılqanlar var. Mələk yerləşdirdi dolab, üz istərim mətbəx setini yığdı və belə qəşəng indi oynadacaq onu. Deməli qızlar, bu setin yanında bu soyuducu da var idi. Soyuducunun içində müxtəlif belə balaca əşyalar vardı. Sadəcə hara qoymuşuq bilmirəm, çox xırdə əşyaları idi. Onları da indi yerləşdiririk. Bu mələyin dolabıdır. Balaca xırdə şeyləri burada saxlayır. İndi üstünə balaca belə süfrə kimi saldıq, mətbəx setini yerləşdirdiq ora ki, əlinin altında olsun, oynamaq üçün rahat olsun lazım olanda yerə qoyub və ya hətta istədiyin yerə aparıb rahatlıqla oynaya biləcək oyuncaqları ilə. Belə xanımlar, Mələyin balaca dolabıdır. Burada bu qabların içində Mələyin saçsaq-okalarıdır, məktəbə aid olan ya gündəlik işlətdiyi dəftərləridir, məktəb kitablarıdır. Bunu Mələk çəkib-çəkibdi, qızdı, çətirlə dayanıbdı. Bu da bizim stol-stol -sto oyunlarımızdır, yığmışıq ayın axırınca deməli rəfə. Sonda görünüş belə oldu. Yenə də tam mən ürəyimcə olmadı xanımlar, amma yenə də biz siz bizdə düşünürəm ki, xırda əşyalar çoxdur və biz onları yerləşdirə bilmirik. İndi bu gündə belə səliqəyə salmağa, dərmanları tamamilə burdan götürdüm, digər otağa qoydum və görsüz mürəkkəbin izi də, yəni pastanın izi də tamamilə stoldan, yəni yazı masasının üzərindən getdi, təmizləndi. Bax belə, bu da yazı masasındakı dolablardan birinin gözüdür. Məlayin xırda əşyaları burdadır. Yenə də xırda əşyalar çoxdur. Bu dolab, yəni bu gözü, daha doğrusu yazı masası təmiz idi. Ona görə də çox təmizliyə ehtiyac olmadı. Bu da Mələyin qlobusudur. Hər dəfə məndən bunu daha böyüyünü istəyir. Yəqin ki, alacağam ona bunun daha böyüyünü. Qələmləri də yerləşdirdik və beləcə təmizliyimiz sona çatdı. Hələlik xanımlar, bu şəkilləri Aytac mənim üçün hazırlayıb. Çox sağ olsun qızım. Hələlik xanımlar.